xeyir, gününüz uğurlu, xeyirli olsun. Siz bir gün sizdə, bir gün bizdəsiniz. Biz isə gəlmişik 4-cü iştirakçımız Günelgilə. Günel dünən əməlli başlı qalmaqal çıxartdı. Yaqut xanım düz 4 dəfə ona göndərmə etdi və dedi ki, Günel, sabah sizdəyi görəcəksən. Bugün Günel üçün qorxuram. Amma mənə elə gəlir ki, Günel özü ürəkli qızdır, heç nədən də qorxmur və nə lazımdırsa hər kəsin cavabını verəcək. Amma kaş ki, bugün biraz sakitlik olaydı, ancaq süfrə danışılaydı. Gedək görə Günel hazırdır, bizi gözləyir ya yox, gedək baxaq. Salam. Salam. Necəsən Günel? Çox sağ olun, xoş gəldiniz. Çox sağ olun, hazırsan? Hazıram. Mübarizəyə necə, hazırsan? Hazıram. Bugün yatmışsan, yaxşı yatmışsan? Yaxşı yatmışam, 4 saat yatmışam. Hanı siyahı? Siyahı tuturdun? Hə? Siyahı hanı? Hansı siyahı? Nə alacaqsan, ərzaqlar? Hə, tutmuşam, hazırdır, beynimdə. Onu da götür, əynində geyin, gedək. Aha, tamam, tez, mən tez, hazıram, tez. Bu nənə, qut qalın, hə, geyin, çıxacaq. Hə, geyin, gəl. Okey. Gözləyirəm səni. Yaxşı. Bəzi əksiklər var. Kahının qıraqları qaralmış, sanki köhnə bir kah idi. Dəngəl bıçağın yeri səhvdir. Çəkiliş olmasa edəmə elə bilərdim ki, hazır alıb gətirib. Özəri belə olmalıdır ki, duzu az olsun. Balıq olmasaydı içində, ümumiyyət çeşini hiss eləmək olmaz bunun dadında. Mən bəyənmədim. Ətməcə ötüb biraz, quruluq hiss olunur. Görünüşü gözəl. Amma nəyəsə yamaq xoş deyirsən, məsələn, mənə maraqlıdır. Özü, mən belə işin əvvəlindən də demişəm, birinci gündən demişəm ki, mənim içim necədirsə üzüm deyilər. Ət doğrudan da quruyub, sözün əsr mənasında. Mən çox şadam ki, o quruyubdur. Nə var, onu deyin də, sən niyə ara qarışdırırsan? Ara qarışdırmıram, ən əməyimizə halaldır, onu hamımız dedik. Mən sözümü dedim, hələ, sona qədər yox. Bu həftənin son yarışmaçısı Günel ilə bərabər Xırdalanda Grand Mart'dayıq. Günel, necə hiss edirsən özünü? Yaxşı, enerjik. Sən necə, mübarizəyə hazırsan? Bəli, hazıram. 3 gündə elə görürəm ki, mübarizə aparırsan. 3 gündür, bəli. Və mən hər bir sözümün məsuliyyətini daşıyaraq, finalda üzərimə böyük bir məsuliyyət düşür. İlk yarışmacı daha rahat olur. Çünki heç kəsə irad bildirməmiş yarışmanın başlanğıcı olur. Aha. Ona görə mən hər kəsə iradımı bildirdiyim üçün əlimdən gəldiyi qədər daha yaxşı hazırlaşmağa daha yaxşı, çalışıram. Daha gözəl performans göstərmək istəyirsən. Hal-hazırda 10-ca dəqiqə vaxtın var. Okay. Evə artıra biləcəksən vaxtdan. Nə düşünürsən? Yox. Yox? Yox. Gəl yoxlayaq. Vaxt getdi. Tamam. Vaxt getdi, tamam. Günel də getdi. Əslində Günel çox məsuliyyətli görünür. Mən elə gəlir o evə vaxt artıra biləcək. Gəlin baxaq. Vaxtdan gedir, vaxtdan... Günel, necədir vəziyyət? Bitirdim artıq pazarlığımı. Bəs dedim, vaxtdan artıra bilməyəcəm. Cəmi 5 dəqiqə xərcləmsən. 5 dəqiqə sənin evə əlavə olundu. Sürətli olmuşam o zaman. Aferin sənə. Çünki mən hər şeyi planlaşdırıram burada. Aha. Və həmişə də çalışıram ki, özümü qarantiyə alım. Söz verim, sonra elansı çıxmayım. Belə daha aferin, yaxşı olur. Aferin, aferin. Gedirik ödəniş etməyə, oradan da gedirik evə. Günel 5 dəqiqən marketdən qalıb, evdə də 1 saat 30 dəqiqə, düz 1 saat 35 dəqiqə vaxtın var. Vaxt getsin. Getsin. Vaxt getsin. Günel, başla işləməyə. Sənə sualım olacaq. Çünki bu mənə çox maraqlıdır ki, düz 3 gündür əməlli başlı bir gün sizdə, bir gün bizdə proqramı qalma-qalma keçir. Dünən əməlli başlı davı oldu, yəni. Necə düşünürsən? Özdə sənin də emosional çıxışların var. İki gündə əməlli başda emosional çıxışlar edirsən. Bəli, mən emosional çıxışlar deyəndə öz düşüncələrimi söyləyirəm ancaq. Və insanlar onu, yarışma yoldaşlarım onu aqressiyayla qarşılayırlar. Və sən necə qarşılayacaqsan? Birdən olsa. Mən hər bir sözümün nəyə irad bildirmişəmsə, hər bir sözümün arxasındayam. Bizdə el arasında bir deyim var, dili də var, dilçəyi də var. Bugün mən onu deyim ki, qısa olaraq, mənim yeməklərimdə yağ,
kalori falan istifadə olunmur da, tam bir idmançı süfrəsi olacaq, protein, balıq, yumurta, belə bir şeylərdir. Sağlam qidalanma. Sağlam qidalanmadır, orqanikdir, bəli. Sənə mani olmayın, vaxtından səmərəli istifadə elə, mən getdim, amma operatorumuz səni izləyəcək. Yorulmayasın. Çox sağ ol. Cəmi 12 dəqiqə vaxtın qalıb. Hı-hı. Bu vaxt ərzində süfrəni hazırlamalsan, belə başa düşürəm ki, əlini dəyişəcəksən. Əlimi dəyişəcəm, bəli. Aha. 12 dəqiqə daxildir. Bəli, bəli, bəli. Süfrəni hazırlayırsan, əlini dəyişsən, qonaqları qarşılayırsan. Vaxt getdi. Getdi. Süfrəyə diqqətlə bax. Heç nə əlavə etməyəcəksən ki, diqqətlə bax. Sonra vaxt verməyəcəm. Yox. Əynini dəyişirsən, qonaqları qarşılayırsan. Sən getdin. Tamam. Düz 6 dəqiqə vaxtın var. Vaxtım var da, güllərim də gəldi. Aha. Qoy. Aha. 5 dənə. Hərənin adına 1 dənə. Nə gözəl, nə incə bir jest. Təşəkkür. Yox, mən əlini dəyişib gəldim. Çox gözəl, çox səliqəli, çox təmiz bir masadır. Bu sadəliyi mən çox sevirəm. Boşqablar, çəngəl, bıçaq yerində deyil. Bıçağın yeri burada olmalıdır. Bilirsiniz, çəngəl solda olmalıdır, qaşıq da onun yanında olmalıdır. Yerləri səhvdir. Mən özümdə düzəltdim, amma qonaqlarda səhvdir. Bardaqlar çox gözəl və səliqəli, sadədir. Amma yerləri səhvdir. Solda, sağda, solda səhv qoyulub. Bir də salfeti bu qabda istəməzdim yəni. Kəşk hər kəsin öz yanında olaydı, bir də salfet qabı olsaydı, daha gözəl görünərdi. Rənglər çox uyumludur, ahənglidir, hər şey çox səliqəli doğranıb. Çörək qabısı sadə də olsa, çalışıb ki, onu, belə deyim də, salfetlə örtbastır eləsin, bəzəsin. Çox gözəl, səliqəli bir masadır. Görək, iştirakçılar nə deyəcəklər? Mənə elə gəlir ki, bugün sakit, sülh şəraitində keçəcək. Baxaq! Hər biriniz xoş gəlmisiniz, salamlayıram sizi. Söz evi yiyəsindir, buyur, əzizim, salamla qonaqlarını. Xoş gəlmisiniz. Çox sağ olun. Şad oldum sizi öz evimdə, öz masamda görməyə. Çox sevindim, inşallah ki, sona qədər pozitiv bir enerji ilə gedərik. Belə, qısa. Amma bayaqları eşitdim ki, qarşılama deyirdi kimsə, kimin səsi idi bilmirəm. Hə, deyəsən Səbuhinin səsi idi. Səbuhi, necə idi qarşılama? Yox, xanımın başı qarışıq idi. Qapıda gündür, hanı ev yəyəsi, məni kim qarşılayacaq? Sağ olsun, əlcəklərlə gəldi mənə, yaxşı qarşıladı. Yaxşı qarşıladı. Gülər öz təbəssümlə. Yəni hiss elədin ki, sevinir gəlişinə. Əlbəttə ki. Bəs masası necədir? Masası sadədə amma şıqdır, bəzi əksiklər var. Nə əksiklər var? İlk öncə mənə dedi ki, gündüz çəkilişidə niyə şam qoymusam, bu özü şam qoyub. Gündüz gözümüz görür, şamın. İkinci, kürdanlıq boşdur. İçində kürdan qabı var, amma kürdan özü boşdur. Sonra bu vilka bıçağın yeri yanlışdır. Bakallar hərə... qoyub. Hə, yanlış qoyub. Və bakallar da hər masaya, hər insana bir fərqli qoyub belə. Hə, amma, kimdəsə sağdadır, kimdəsə solda. Amma təmizliyi, səliqəlik öz yerindədir. Bir də suya takıldım, onda qrafin istəyərdim. Yəqin xanımın qrafini yoxdur ola bilsin. Yoxdur qrafin.
Var idi ama süfrəyə getmirdi. Biraz daha küçük grafinler lazım idi istediğim kimi. Kürdan niye koymamışsın? Kürdan düzü axtardım, kürdanımı tapmadım. Son anda fərq etdim ki, kürdan yox deyildi. Yaqut xanım, siz necə qarşılandınız? Yaxşı, çox yaxşı qarşılandım. Əla deyərdim. Bəs masa necədir? Masada nə əyərəksiyi var? Masada səbuhi müəyyən şeyləri dedi. Mənim gözümə tez çarpan bir şey. Məsələn, kahının qıraqları qaralmış, sanki köhnə bir kah idi. Belə görüktü. Sonra sarfet orada yeri yoxdur, hesab eləyirəm. İki yerdə olsaydı və yaxud belə olsaydı, olsaydı bəlkə də elə daha yaxşı olardı. Yəni, qabda belə qəbul eləmədim və bunlar ikisi də eynən beləmi, beləmi nəsə biraz belə fərqli səliqəsi, yəni belə yaxşı. Səliqəsini bəyəndiniz. Bəli. Fuad, necə qarşılandın? Baxmayaraq ki, 3 gündür Güləl xanımla biraz arada narazıçılıqlar var, inciliklər var. Amma çox mehriban qarşıladın. Yəni, getirmək olmaz, düzün demək lazımdır. Süfrəsini də ki, bəyəndim. Çox səliqəli, səhmanlı. Nöqsan var süfrədə? Nöqsanlar təbii ki, xırda nöqsanlardır. Məsələn, çəngəl bıçağın yeri səhvdir. Yəni, bir dənə bunlar düzəlsəydi, daha yaxşı olardı. Yəni, elə Səbuhi bəyin, Yaqut xanımın fikirlərinlə razıyam. Bir də bir sual verəcəm məhz sənə. Deyirsən ki, 3 gündür Günəllə baxmayaraq ki, atışmalar var arada. Bugün məni çox gözəl qarşıladı. Səncə bu onun ev sahibliyindən irəli gəlir, yoxsa bu onun taktikası ola bilər? Valla, mən özümdən başqa heç kimi inanmıram həyatda. İnsanları da tanımaq olmur. Sən belə düşün. İllərlə dostluq elədiyi bir də görürsünüz ki, neysə... Yenə içində nəsə var. Yürəyində nəsə qalıb. Günel, menyum nədir? Menyum omletin içində balıq, farel balığı, sonra ət langet, tərəvəzlərlə. Bir də ki, kəsmikdən, banandan hazırlanmış, şəkərsiz, tam orqanik hazırlanmış bir mini şirniyyat. Belə deyə də hamısı demək olar ki, sağlam qidalardır. Tam yağsız. İlk süfrəyə nə gələcək? İlk süfrəyə omletlə balıq gələcək, salat. Salat demək olar, qəlyanaltı. Gəlsin, ilk qəlyanaltı masaya gəlsin. Necə görünür? Yaqut xanım, sizə necə görünür? Görünüş belə pis deyil. Amma yəni, bilmirəm, dadın necə olacaq. Ümumiyyətlə, dadmışsınız belə bir qəlyanaltı? Bəli, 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 dadmışam. Amma əslində, mən bəzən balıq növlərin sevsəm də belə elə formalar var ki, onu mən belə qəbul eləmirəm. Bəyənmirəm, amma yenə də bilmirəm indi necə olacaq. Baxaq, görək necə olacaq. Səbuhi, sən necə? Görünüş göz oxşuyur, yaxşı, amma mən etraf edin, dadlamışam, ilk dəfə dadacağım. İlk dəfə dadacağım. İlk dəfə dadacağım. Bir də deyim, Yaqut xanım, məndə deyirdin, kahı, kahı, sürəb dün kahıdır. Yaşıllıq deyirdim. Səbuh, tələsmə də, hələ bir nə olubdur ki, məndə də Günəl xanım çox deyirdi, salat belə, o birisi belə, bu birisi belə, hələ var, qoy görək. Yo, bugün sakitdir, Yaqut xanım, dünəkinə nisbətən. Mən dedim, bugün o diyaloqla girəcək içəri. Bugün elə Günəl də sakitdir, mən nəsə şübhələnirəm ki... Günlərdə oynayırlar ya bunlar. Bəzən nə eləyir, sakit eləyir də elə. Amma Günəl Yaqut xanım düz 4 dəfə göndərmə elədi Günəl. Doğrudan? Hə, sabah sənin günündə də görəcəyik, sabah sənin günündə də görəcəyik. Maşallah. Mən elə gəlir ki, Günəl elə ona görə bu qədər məsuliyyətli olmağa çalışır. Fuad, necə düşünürsən, sənə necə görünür? Valla, çəkiliş olmasaydı. Günəl xanım deyici, Fuad yenə mənə ilişir, amma yox, ilişmirəm həqiqətən. Çəkiliş olmasaydı, mən elə bilərdim ki, hazır alıb gətirib, yəni o qədər gözəl görsənir. Aha, o qədər. Bəli. Dedim, o altın için lavaş var, lavaş o hazırlanan. Hamısı çəkilir prosesdə. Onu soruşdum ki, onu necə eləyirsən, reseptini istədim onu. Çünki içinə bunun başqa şeylər də qoymaq olar da. İngreditlər. Təbii ki, inanırım, yəni... Əslində qalsa tərifləyirəm, yaxşı söz deyirəm. Əslində çox rahat, çox sadədir bunları hazırlamaq. Görünüşü yəni çox gözəldir. Çox tez hazırladır. Çox az zaman alır.
profesyonel usta elinden çıkmış gibi görsənir bu rüzgar. Bu en güzel tarifdir məncə. Ve bildiğime göre bu formada ilk dəfə də hazırlayırsınız. Yok. Bunu artık hazırlamışsınız. Hazırlamışam. Dəfələrini hazırlamışam. İkinci yemeği ilk dəfə də hazırlayırsınız. İkinci yemeği ilk dəfə də hazırlayırsınız. Ama bunun texnologiyasını biləndən sonra necə hazırlamaq lazım olduğunu biləndən sonra. Yəni sadəcə olaraq o avtomatik şəkildə tez eləmək, tez hazırlamaq olur. Görüntüsü gözəldir, gözəl də belə deyək təqdimat sunum eləyib. Görək dadı necədir. Necədir dadı? Səbuhi, səndən başlamaq istəyirəm. Sən belə yeməkləri sevirsən, mən bilərəm. Mən bəyəndim. Yani sırf pəhriz olduğu üçün çox bəyəndim. Yani, heç bir nöqsan tapmadın, yani ilk dəfə yiyirdin, yenə yemək yiyirsən. Duzu azdır, mən duzu sevənəm. Ama belə bunun elə, mənə gəlcək özəri belə olmalıdır ki, bu duzu az olsun. Mən bəyəndim. Bir də yemək istəyərsən ilk dəfə. Əlbəttə ki, yemək istəyərim. Sınavdan çıxarırdım. Fuad, sənə görə necədir bu amlet? Yeni xanım deyicə Fuad yenə kinayəli baxır, kinayəli gülür. Yox, estağfurullah, elə deyil. Balıq olmasaydı içində, ümumiyyətcə işini hiss eləmək olmaz bunun dadını. Ama balıq idi onun dadı qatın. Belə, nə bəyənmədim demirəm, nə bəyəndim demirəm. Belə orta. Neytral. Neytral. Yemədiniz, siz heç yemədiniz də, ancaq dadına baxdınız. Ya bir balaca evden tələsik çıkmıştım, özür istəyirəm, az idim deyə yedim. Ama o kadar da hoşuma gelmedi de siz deyin. Bu onda ikincidir, hə? Bəli. Maşallah, yiyib də, yox, yiyib. Maşallah. Yemədinə bak. Bu şey deyin. Sağ olun. Yaqut xanım, siz necə? Mən bəyənmədim. Düzün deyim ki, balıq mənə xoş gəlmədi. Düzdür, yemişəm bundan. Bilmirəm, bəlkə o zaman ac olmuşam ya. Əslində indi də acam. Amma inanın ki, laf iyrəndim belə nəsə. Xüsusən də ət hissəsi, yəni balıq hissəsi. Bəzi adamlar var mənə xoş gəlmədi. Bəs yox, şey, xanıma aid şey deyil o. O mənim özümün, yəni qəbul eləmədim də belə indi sən. Mənim olduğu kimi qəbul elədim də. Elə insanlar yani, var ki, belə balıq ətini yeyə bilmirlər. Bəli, o xanım deyildi. Sanki çiy ət yedim. Hə, yəni biraz da oldadır. Yəni o nöqtə. Mən sizə bir şey deyəcəm. Yəni bu mənim öz şəxsi fikrimdir, amma necə istəyirsiniz elə də qəbul eləyin. İnsanlar var ki, balığı bu şəkildə çiy kimi qəbul eləyir, ona görə də yemir. Amma suşi yiyənlər də var, balığı bu şəkildə yiyənlər də var. Ona demək ki, mən diksin, yəni natəmiz bir şeydən olmaz, diksinmək sədə olar. Yəni bu içə, duz bu hissədə, yəni balıq olan yerdə duzluluq mən var. Mən yəni dediyim ki, mən ümumiyyətcə duz tökməmişəm. Bir az ona duz qatılsaydı. Lavnənin özünün nə duzu varsa odur. Ha, balığın nə duzu varsa. Balığın nə duzu varsa, lavnənin nə duzu varsa odur. Onu, yani onu siz onu sağlam qida kimi düşünmüşsünüz. Amma ağız dadına görə mən deyim ki, ona biraz duz qatılsaydı və biraz da nazik olsaydı, mənə elə gəlir ki, Fuad belə ona dadlı deyəcəkdi. Çünki gördüm ki, o da bu tərzi yemək. Sadəcə onun duzsuz olmağı biraz ona dadsız gəldi. Dadsız, balıq ona biraz gözəllik qatılır, dadını gözəlləşdirmiş. Qatılıram mən, qalın olmaq. Mən özüm də biraz həyəcandan, biraz vaxt az olur, tələs həyəcanlı olursan istədiyin kimi alınmır. Biraz qalın oldu, onu mən özüm də gördüm və hiss elədim. Mən yəni dürüstcə öz qüsurlarımı özüm etiraf edirəm və qəbul edirsiniz. Qəbul edirəm, bəli. Aydındır, onda gəlsin ikinci yemək və biz də ikinci yeməyin həm qüsurlarını, həm də yaxşı tərəflərini deyək. İkinci yemək masaya gəldi və günəli yeməyin adı nədir? Langet, ət langeti. Ət langeti, yanında da yəni, tərəvəzlərlə ət langeti. Fuad necə görünür? Ümumiyyətcə, bugün Günəli xanımın bütün sunumları, yəni performansı super. Bu da çox möhtəşəmdir, görünüş baxımdan. Təşəkkür. Heç bir nöqsan görmürsən. Mən bəyəndim. Sən bəyəndim. Görünüşü gözəldir. Uzun sözün qısası təqdimatı yaxşıdır. Mənə elə gəlir ki, bu ev sahibi üçün, yəni bunu hazırlayan insan üçün ən gözəl komplimentdir. Çox sağ olun. Yaqut xanım, buyurun. Siz necə? Əslində, mən Fuada fikir verirəm. Fuad, yəni, necə deyim, çox belə canfəşanlıqla da hər şeyə yüksək diqqət eləyir. Nə bilmirdi, Fuad
Əvvəllər sizdə belə də o bir verilişlərimizdə qırışmalar falan olurdu. Amma nəysə yaman xoş deyirsən, məsələn mənə maraqlıdır. Özüm mən verilişin əvvəlindən də demişəm, birinci gündən demişəm ki, mənim içim necədirsə üzüm deyilədi. Mən heç bir artist deyilədi. Yəni siz sevmirəm. Fikrinizi dediniz. Düzdür, ondan çox qəlbim qırılır və görürsünüz, çalışdığım qədər isə o tərəfə də baxmıram. Mən öz fikrimi deyim, göbələklər çox qaralmış, bəzən içində pendir olur, nəsə görmürəm pendir zad, belə öz suyum görürəm belə, indi yenə də dadanda biləcəyik, amma ət həm yanmış, həm də çox qurudur, o biraz belə də solu kimi soçun olanda daha gözəl olur, çox da belə, belə də wow, görünmür. Hə, yəni fadın qabartdığı formada deyim superdir. Mən də öz fikrimi deyirəm də, yəni yox. Sən bu hissəni necə görürsən? Sunumu, yeməyin görünüşünü bəyəndin mi? Sunum yaxşıdır. Sunum göz oxşuyur. Bəli, Yaqut xanım dediyi kimi ət məncə ötüb biraz, quruluq hiss olunur. Amma bu dietik olduğuna görə o göbələrin içinə Holland pendiri bilməsinəcə o qoyulmur. Elə belə olmalıdır. Bu göbələlər belə bişirilir. Qabaçka, azad, hər şey məncə yaxşıdır. Amma ət məncə ötüb, hə? Biraz. Bəli, bəli. Mən özüm də bildim. Çünki mən onu özümdə daha sulu, daha soçnu mən onu düşünürdüm ki, olacaq. Amma süfrəni hazırlamaq falan başım qarışarkən onu birazca ötürdüm. Ötürmüsünüz. Hətta həyətimiz mənə xəbər elədi ki, yemək sanki yanır, qoxu gəlir. Mən açıq etiraf edeyim. Ona görə bu, ola bilər ətraf qurulsun. Bu şey, sobada yoxsa yox, onu, vakumda? Özəl bir vakum qazan var. O qazanın ona görə bilməmişsiniz. Artıq o qoxusunda başım qarışmışdı mən süfrəni hazırlamağa, misafirləri qarşılamağa və o arada ət biraz vaxtı elə bilik keçdi. Biraz fəal nəsə demək istəyir. Yağut xanımın ürəyi sakit olsun deyə deyirəm. Bir dənə nöqsanı var ki, heç olmasa bunları götürmək üçün bir ərsin verərdi gərək və yaxud yanında bir ərsin olardı ki, biz istifadə edəyik. Məsələ onu deyirəm də. Axırda deyim ki, ürəyimiz yerinə gəlsin. Deyə də bəs. Ürəyiniz yerinə gəlsin. Aha, aslında mənim belə bir... Fuad da bir nöqsan dedi. Amma onunla razılaşıram. Güney xanım artıq özü dedi, ətin üstündə biraz qızarma görürəm, daha doğrusu yanmaya artıq yaxınlaşır sanki. Göbələkləri, bax görürsünüz, Fuad deyir ki, sanki peşəkar hazırlayıb. Amma göbələklərin qaralmamasının bir metodu var, bilmirəm, səhv eləmirəmsə, limon sıxırlar üzərinə. Onda deyəsən, biraz qaralmır. Amma, bir de sirkəli suda saxlayır. Sirkəli suda saxlayır. Amma sobaya getdiyinə görə sobada zaten onun suyu mən onu çıxır. Mən onu yansız, adi kağızın üstündə sağlam qidalanmalı tərəfdarıdır Günel xanım. Tam yaxsız və sağlıqlı orqan. Deyim ki, gözümə gözəl görünür. Baxaq görək, dadı necədir. Mən nəsə... Baxıram, Yaqut xanım, siz deyəsən özünüzü çörəklə doydurmağa çalışırsınız. Nə var? Yox, mən balaca qısaq götürmüşdüm. Çox dadlıydı, yedim. Sadəcə olaraq dediyim kimi, yəni biraz o vaxtından keçibdi, qaralıbdı, belə quruyubdu, amma dadına söz yoxdur. Səbu, sənin necə xəyalların suya düşdü, yoxsa çox. İkinci ikinci ət tikəsi yaxşı gedir? Mən acam dini yedim, amma ki... Açsan deyə yedin. Amma reallığa qalanda ət çox quruyub. İstiyotu da çoxdur. İstiyotu çoxdur. Çoxdur, istiyotu o, çoxdur. İstiyot sosda deyil. Yox, sos bəyəndim. Sos ballı sosdur. Ballı, portakallı sosdur. Dadı gözəldir. Portakal dadını mən də aldım. Sosu bəyəndim. Çox gözəl, möhtəşəm sosdur. Fuad, sən necə bəyəndin mi dadını? Bir dənə sosu çıxmaq şərti ilə. Sos çox dadlı idi. Amma yeməyin özünü bəyənmədim qətiyyən. Bəyənmədin. Xeyr. Nəyini bəyənmədiniz? Güclə yedim, belə sanki belə. Boğazımdan belə çətinliklə keçdi. Mən də deyim ki, damaq dadları fərqlidir, bununla razıyam, amma bir şey deyim. Mən bastırmada, ətin bastırmasında zəncəfil dadı aldım. Vardı mı zəncəfil? Yox, zəncəfil. Onda yəqin ki, soslardır. Sosun içində var. Yəqin ki, sosda zəncəfil var, o da acılığı verən. Ət doğrudan da quruyub, sözün əsr mənasında. Bir də nə üçünsə mənə belə gəlir ki, bunun doğranması da düz deyil hal-hazırda. Çünki liflər uzun-uzundur, biraz çətindir əti doğramaq.
quruyub. Təəssüf. Nə gözəl ki elə olub. Mən çox şadam ki o quruyubdu, qapqaradı. Çünki ürəyindən tikan çıxdı. Həqiqətən ürəyimdən tikan çıxdı. Düzdür, ələməklərinizə, əziyyətinizə yəni ki halal olsun, belə əla. Amma axır ki bizim ürəyimiz soydu da nəsə deyə bildik. Yaqut xanım çox üzr istəyirəm hamınızdan dönə-dönə. Həqiqətən çox əsəb gəldi mənə. Buyurun. Bayaq Fidan xanım da yadınıza saldı ki, 4 dənə mesaj göndərmişdiniz. Göndərmə. Bu nə deməkdir? Dünənki... Yəni, mən az dedim hələ. Yox, ümumiyyətcə, bayaqdan elə tərifləyirsiniz onu. Fuad, ümumiyyətcə... Hayır, tərif, mən tərifləyirəm. Gülüklə tərifləyirəm də, Fuad. Hər bir sözümün arxasındayam. Mən əgər 5 gündə səndən irad tuturamsa, yəni mənim süfrəmdə əgər o iradlar görsənəcəkdirsə, mən o iradları niyə tuturdum ki? Mən görürsün necə titizliklə hazırlaşmışam. Nə var, onu deyin də. Sən niyə ara qarışdırırsan? Ara qarışdırmıram. Əməyimizə halaldı, onu hamımız dedik. Mən tamam başqa mövzu deyirəm ki, dünənki mesajları göndərdinizi, sabah baxarıq belə deyəcəyəm, sabah baxarıq elə olacaq, belə heçini görmürəm. Mağrur qadın həmrəyliyi yenə özünü göstərir burada. Səbrin olsun da, Fuad. Hələ bilinmir nələr olacaq. Yox, sən yanmış ətənə nə deyə, nə demirsən ki, işinə? Mən sözümü dedim, hələ sona qədər yox. Şirniyyat masasına keçək, görək şirniyyat nədir? Günəlin şirniyyat masasındayıq. Şirin yeyək, şirin danışaq. Necədir masa? Masa sadə və şıq, gözəl. Mən bəyəndim. Dəfən görürsən? Yox, əsl çay süfrəsidir. Düzdür, işlər də xoşuma gəldi. Bəyəndim mən. Şirniyyatın adı nədir, Günəl? Şirniyyat yenə dietikdir. Kəsmiklə, bananla, yəni yenə deyirəm, şəkər yoxdur, yağ yoxdur. Kəsmiklə, bananla olmuş sadə xəmir deyil. Kekslərdir yəni. Hə. Amma xırda kekslərdir, yüngül. Çünki masadan sonra mən bugün sizi ağır yeməklərlə yükləmək istəmədim. Daha çox protein ağırlıqlı istədim sizi bəsləyim ki, sizin enerjiniz mənə lazım olacaq. Çünki birazdan biz yoga eləyəcəyik, meditasiya eləyəcəyik. Yediyimizi yəni gözümüzdə getirmək istəyirsən. Çalışacağım, elə bir şey olmasın. Yalqız xanım, siz necə xoşunuza gəldi? Masa necədir? Masa yaxşıdır, xoşuma gəldi, amma gözümdən qaçmadı ki, kekslərin üstü yanıbdı, altı ağappaq, indi xəmirdir, dedi, deyəsən xəmir yoxdur. Bizə, belə deyim də, dietik bir yeməklər verirsiniz. O da yağlı xanlı heç ürəyindən deyil. Heç xoşum gəlmədi. Mən bir şey deyə bilərəm, limon qabına takıldım, indi yadıma düşdü. Bu boyda limon qabı, salat qabı bilirəm onu. Bənim limon qabım yoxdur. Ola bilər. Etiraf edir. Aha, dedi ki, ola bilər, bu limon qabı deyil. Limonlar səliqəli, doğransa da, bəli, bu limon qabı salat deyil. Salat qabıdır. Bəli, bu salat qabıdır. Fuad, sənin necə? Ümumiyyətlə, çox maraqlıdır ki, bugün Günəl xanımın özəntiləri çox yüksək səviyyədədir. Yəni, performansını gözəl təqdim edir. Səliqəsi gözəldir. Səliqəsi gözəldir. Gözəldir, bəyəndim. Mən də öz fikrimi deyim ki, sadə, şıq bir çay masasıdır, çay süfrəsidir. Bu limon qabı deyil doğrudan da. Təmizdir, səliqəlidir. Yenə də şam öz yerindədir. Yenə də gülləri bizim üçün gözümüzü oxşasın. Güllər hər kəsin adından bir dənədir. Aha, özəlliklə gözümüzü, könlümüzü oxşamaq üçün Günəl bizim üçün gülləri yenə də düzüb. Və bu piroqlar da bir az üstü ötüb, üstündə şəkər tozu, şəkər pudrası olsaydı bəlkə onu örtmək olardı. Amma Günəl örtməyib bunu. Gəlin, baxaq görək bu keklərin, mini keklərin dadı necədir. Bu mini keklərin dadına baxdıq. Səbuh, necə dadı? Gördüm, biraz çətinlik çəkirsən. Niyə? Bıçaq yox idi. Buna görə biraz kəsməkdə çətinlik çəkdim və bu mürəbbə yoxdursa da bu qaşığın nə yeri var idi burada, onu bilmirəm. Amma yenə özənti var. Amma dadı möhtəşəmdir. Çox bəyəndim dadını. Üzərinin yanığı olmağına baxmayaraq, biraz ötüb də üzəri. Çox bəyəndim. Dadı gözəldir.
Mən sanki çiğ xəmir yedim. Yəni gördünüz ki, o yanmışdı. Öz yerində istədim ki, heç olmasa o yanıq tərəfdən biraz belə baxım. Yəni məcbur oldum ki, belə da, yəni belə istəsin, amma bananı elə bil çiğ xəmirlə qatmışsan. İndi şəkər də olmadı, yoxdur da, onu da nəzərə alıram. O yüzdən yəni yox, sevmədim, bəyənmədim. Aha. Fuad, sən necə? Yenə də o ikinci yeməkdə dediyim kimi deyəcəm. Neutral. Yəni nə belə bəyənmədim, nə dedim ki, bəyəndim. Belə orta, normal. Ağız dadına yəni, uyğundu deyil. Qeyri-adi bir şey deyil də. Ağız dadına uyğundu deyil. Gedər. Ac olanda gedər, hə? Məcbur eləyiz, hə? Mən deyim ki, üst tərəfinin biraz qızarmağı doğrudan da hiss olunur. Amma sözün düzü, dad olaraq mən də o qədər də sevmədim dadını. Amma, yəni səbuhidən fərqli olaraq. Amma sağlam qida kimi təqdir eləyirəm. Bax belə. Əyləncəm var. Var. Hə, söz vermişsən də, yəni bəli. Yediyimizi bizə mütləq həzm elətdirməlisən. Siz də bir gün sizdə, bir gün bizdə yarışmasında iştirak etmək, bizim qalibimizə çevrilmək istəyirsinizsə, ekranda gördüyünüz Instagram səhifəsi və WhatsApp nömrəsi ilə əlaqə saxlayın. Özünüz haqqında məlumat verin. Bəlkə elə bizim qalibimiz sizsiz. Qalibimizi isə müxtəlif məişət əşyaları ilə mükafatlandıracaq. Əyləncəmiz başlasın. Əziz qonaqlarım, bugün sizin, yəni 4 gündür biz gərginlik yaşayırıq, stres, negativ. Sonda final olaraq düşündüm ki, sizin düşüncələrinizi, ruhunuzu pozitivə kökləyim. Hazırsınız pozitivə doğru görək. Uçuşa? Getdik. Nəfəs aldıq. Öncə bir yüngül bir isinmə hərəkəti. Tamamən bədəninə odaqlanırsan və çənəni, boğazında, boynundakı bu çökəyə yavaşca əlindən boynunu dəstəklə və yavaşca dirsəkləri bir-birinə yaxınlaşdır və onurğanı hiss et. Nəfəs al və yavaşca verərkən qal. Sakin. Əlimizlə, sağ əlimizlə, sol əlimizlə, qulağımızı bu şəkildə tutduq. Sanki əlimizi yerdən bir qüvvə çəkirmiş kimi aşağı doğru əlimizin içini aşağı doğru itəliyirik, hətta mümkünsə yapışdırırıq yerə və çox yüngül bir şəkildə boynumuzu, bu hissələrin dartındığını hiss edirik, bədənimiz rahatlasın. Əlimizi yerə tərəf çək, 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 olabildiyincə hiss et, çox kiçik hərəkətlərdir, hətta tamaşaçılarımızla bizlə bərabər edə bilərlər və yavaşca nəfəs aldıq, nəfəs verərkən başlanğıc pozisiyona geri döndük. Digər tərəf nəfəs al, nəfəs verərkən sıxa bildiyin qədər sıx, boş dayanma və dərin-dərin nəfəs al. Aha, necəsiz? Fuad, əyləncəni bəyəndin? Əyləncəni bəyəndim, amma dəhşət yoruldum, yorulmuşam. Hətta. Çox yoruldum. Yaqut xanım, siz necə? Əslində, mənim yadımdan çıxdım. Məndə oturmuşam, əlim belə belə qaldı. Yaxşı, bu qəşə idi. Ruh haliniz. Doğrudan maraqlıdır. Səbu, sən necəsən? Mən əyləndim. Əyləndin? İdmanları şeylənmədim, amma ki, əyləndim. Sözün düzü, mən özüm də əyləndim. Günəl, çox sağ ol. Sağ ol. Hə, buradan elə bu halımızla da gedirik səs verməyə. Günəlin masası, süfrəsi təmiz, səliqəli, şıq görünürdü. Xırda para səhvləri var idi və elə buna görə də süfrəsinə verəcəyim qiymət 9. Masanın özəntisini mən əvvəldən demişim, əlaydı, görünüşü yaxşı idi. Amma bəzi aramızda incilliklər olduğuna görə mən
Tinir falan benden izlemesin. Yani yüksek balda gözlemesin ben. Masaya vereceğim kıymet. Masaya vereceğim kıymet 9. Tinir Hanım'ın masası çok şıkıydı, beğendim. Yakışıydı. Tinir Hanım'ın masasına vereceğim kıymet. İlk yemeği omlet ruleti, belə deyək. Omlet ruletiydi, arasında balıq vardı, labne vardı. Biraz buzu az idi, biraz da qalın düşmüşdü omlet. Amma sağlam qıda üçün gözəl neymət idi. İlk yeməyinə verəcəyim qiymət. Günər xanımın birinci yeməyinin görünüşü gözəl idi. Amma elə nasıl dedim, dadını o qədər bəyənmədim. Verəcəyim qiymət 3. İlk yemeğin dadı hoşuma gelmedi, görünüşü güzel idi. İlk yemeğe vereceğim kıymet. Günel Hanım'ın ilk təqdim etdiyi yemek salatıydı. Salat düz ağız dadıma uyğundu, sadece o da dedim qalınıydı. Ama yaxşıydı, yerindeydi, duzlu dadı yerindeydi, mənim için. Günel Hanım'ın salatına vereceğim kıymet 5. Günel'in ikinci yemeği steak idi. Tərəvəzlər olan steak bir qədər ötmüşdü, üstü qaralmışdı, ət bərk idi. Tərəvəzlər gözəl idi, amma ət bərk idi. İkinci yeməyə verəcəyim qiymət 7. Steak ümumiyyətcə çox çətinliklə yediyimə görə steakə verəcəyim qiymət 1. İkinci yemək dadı əlaydı, biraz yanmışdı. İkinci yeməyə verəcəyim qiymət 7. İsti yemək steak gətirdi, hətlangeti. Sonda sunum gözəl olsa belə, göz oxşasa belə, amma doğrudan da özü etiraf etdi ki, ötürüb, yanıb, ət yanmışdı, yəni yemək mümkün deyildi. Ona görə də Günel xanımın ana yeməyinə verəcəyim qiymət. Günel'in şirniyyat masası sadə, gözəl, şıq idi. Hər şey tərtəmiz idi. Sadəcə olaraq həmin şirniyyatı mən bəyənmədim, sevmədim. Mini keklərə verəcəyim qiymət. O bizlər nisbətən şirniyyatı bəyəndim. Şirniyyata verəcəyim qiymət 4. Şirniyyat xoşuma gəlmədi. Amma müəyyən şeyləri nəzərə alıb şirniyyata verəcəyim qiymət. Şirniyyat süfrəsi yaxşı idi, ikramları xoşuna gəldi, süfrə yenə də göz oxşuyurdu. Günel xanımın şirniyyatına verəcəyim qiymət olsun 3. Günelin əyləncəsini bəyəndim. Meditasiya, yoga. Əyləncə deməyim də, yəni əyləncə deyil əslində o, meditasiyadır, amma biz əyləndik. Çünki biraz bir-birimizə güldük, biraz əziyyət çəkdik. Ona görə də əyləncəyə verəcəyim qiymət 7. Əyləncəsi maraqlı idi, doğrudan da. Əyləncəyə verəcəyim qiymət? Əyləncə maraqlı idi, əyləncəyə verəcəyim qiymət 6. Əyləncə, doğrudan da əyləndim. Ona görə də seçiminə 9 bal verirəm. Günel, günün bitdi. Yorulmusan? Biraz. Biraz yorulmusan. Amma deyim ki, səndən gözləmirdim belə sakit olacağını, iradları belə normal qəbul edəcəyini. Hər şeyi çox rahat qəbul elədin. Mən hər zaman özüm... Çünki hər insan özündəki qüsuru görür və onu vaxtında qəbul eləyəndə heç bir problem yaranmır. Afərin sənə və düşünürəm ki, sabah finalda, sizə deyirəm, sabah finaldayıq. Bu 4 nəfərin arasından qalib seçiləcək. Diqqətli olun, görək finalda öz qalibiyyətlərini və məğlubiyyətlərini necə qəbul eləyəcəklər. Sabah finaldan sizə deyəcəyəm, bir gün sizdə, bir gün bizdə.